Yine de nəğməli dünya vaxtında, vədəsində, evinizdə, ailənizdə, qonaqda. Hay gəlin də söz verəyən Rəhman müəllimə. Alqışlayın, cəmat, alqışlayın. Əvvəllər sənət var idi, indi deyirlər şov biznes. Kimə aşırı dərəcədə diqqət görsədirsənsə, çox maraqlı bir şeydir. Ondan özünə qarşı diqqətsizlik görürsən. Çox gözəlsən, mən də susuram belə, deyir ki, çox sağ ol.